Bugün Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov tərəfindən Göyçay şəhərində Heydər Əliyev mərkəzində vətəndaşlarla görüş keçirilib. Görüşdə Göyçay, Ucar, Zərdab, Kürdəmir rayonlarının sakinlərinin və həmin rayonlarda məskunlaşan məcburi köçkünlərin müraciətlərinə baxılıb. Müraciətlərin əksəriyyəti işə qəbul, qəzalı vəziyyətdəki evlərin təmiri və digər məsələlərlə bağlı olub. Hər bir müraciətə diqqətlə yanaşan Nazir Kəmaləddin Heydərov vətəndaşların qaldırdıqları məsələlərin qanuna uyğun və operativ şəkildə həll edilməsi üçün əlaqədar qurumların rəhbərlərinə müvafiq göstərişlər verib.